Salam, sabahınız xeyir olsun dəyərli izləyicilər. Bu günlər sizə Mərdəkan körpüsündən cəmi 500 metr içəriyə 4 sotda bir torpaq sahəsini tanış eləmək istəyirəm. Buranı bir dəfə çəkmişdik, 3 sotun satılırdı 50 minə. İndi 4 sot 50 minə verilir, yəni. Baxın, dümdüz yerdir, yəni. Buradan gördüyünüz kimi darvaza açılacaq, yol asfaltdır, yəni. Qonşu ilə üzbəüz, yəni qapı yan-yana olacaq, yolu asfaltdır. Yəni çox gözəl yerdədir, yolda çox yaxındır. Mərdəkan körpüsünün özü şəhərdən gələndə Mərdəkan körpüsündən sağda. Polis köşkü zad olan tərəfdə də, yəni bilənlər bilir, çox elitli yerdir. Buradan bölünəcək, zavor alınacaq, satılacaq. Buyurun dəyərli izləyicilər. Yəni həqiqətən də yəni çox düşmə bir versiyadır. Yəni 4 sot 50 minə, sotu burada 20-25 mindir. Yəni bilənlər bilir. Yəni təcili əlim yanında da satılır. Son yer 50 mindir. Yəni 3 sot 50 minə verilirdi. İndi 4 sot 50 minə verilir. Yəni 1 sot da hədiyyə verilir də, yəni alan adama. Buyurun.